əsmirəvan 2020-ci ilin 9 noyabrda 2021-ci ilin 11 yanvar tarixlərində Azərbaycan, Rusiya və Ermənistan liderləri tərəfindən imzalanmış üçtərəfli Qarabağ bəyanatnaməsini pozan təxribat xarakterli əməllərinə davam edir. Ölkə TV Qafqaz Info istinadən xəbər verir ki, gündəlik sərhəddə atəşkəsi pozan Ermənistan silahlı qüvvələrinin bölmələri Ermənistan Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində təxribat törətməyə davam edir. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə, bu gün saat 00:50 radələrindən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Başar keçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərinə atəzü silahlar və qombardalanlarla növbəti dəfə intensiv atəş açdı. Qarşı tərəfdən açılan atəş nəticəsində 2 hərbi qulluqcumuz Əliyev Sadiq Nizam oğlu və İmranlı İmran Dilgəm oğlu yaralanıb. Yaralılara ilkin tibbi yardım göstərilib. Onların həyatı üçün təhlükə yoxdur. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri nəticəsində Ermənistan ordusunun 3 hərbiçisi məhv edilib. Ermənistan Müdafiə Nazirliyi açıqlamasında cəbhədə intensiv döyüşlərin getdiyini, 3 erməni hərbiçinin öldüyünü, ikisinin isə yaralandığını açıqlayıb. Daha sonra Azərbaycan Müdafiə Nazirliyi açıqlama yayərək, Ermənistan-Azərbaycan dövlət sərhədində Bakı vaxtı ilə saat 10:00-dan etibarən atəşkəsin elan olunması ilə bağlı Rusiya tərəfinin təşəbbüsünü tərəfimizdən qəbul edildiyini bəyan edib deyilmdir ki, buna baxmayaraq Ermənistan tərəfi əlaqə olaraq tank füziləmini millimetrlik məlumatlardan istifadə etməklə vəziyyəti gərginləşdirməkdə və, və mövillərimizi atəşə tutmaqda davam edir.